Salam dostlar, bugünlər biz sizlə başlıqda da gördüyünüz kimi 12 mart buraxılış imtihanına hazırlıq, yəni dəstək və məzunlarımıza dəstək. Yəni aprelin 2-sində də səhv eləmirəmsə, yəni ötən ilin məzunları da imtihan verəcək. Həm onlara, həm də ki 12 martda, yəni üzümüzə gələn 6-cı gündə imtihan verəcək 11-ci sinflərə aid tam bir buraxılış səviyyəsində, hətta bəlkə də ondan da biraz çətin sınavımızı sizə təqdim edirik. Telegram qrupumuzda sınavın PDF formasına yerləşdirdiyi Word formasına daha doğrusu. Əgər Telegram kanalımızın linkində yerləşdirəcəm. Əgər girib birinci sınavı, yəni əgər dediyim elə eləsəz daha yaxşı olar. Birinci girib sınavı özünüz işləyin, sonra gəlin izahına baxın. Elə eləsəniz daha uğurlu olar sizin üçün və ya da ki ekranı saxlaya-saxlaya işləyib sonra davam edib izahına baxa bilərsiniz. Baxaq ilk sualımız biraz haradasa nisbətən qələmi seçək. Sadədir, amma bu tipdə də suallar düşmüşdü təbii ki, özünüz də gördünüz, yəni leksik mənasını istəyir. Baxın, digər sözlərin mənasını nəzərə alaraq ardıcıllığı tamamlayın. Fövqəladə sözü, qirayət sözü və təlatüm sözü. İndi bunların ardıcıllığı dediyin yəni variantları uyğunlaşdırmalıyıq da. Deməli, fövqəladə sözünün mənası nədir? Ölkənin həyatında əmələ gələn müstəsna vəziyyətdən törəyən, onunla əlaqədar olan hər hansı bir vəziyyət. Tam yazılsa vəziyyət. Ölkənin həyatında əmələ gələn müstəsna vəziyyətdən törəyən, onunla əlaqədar olan. Bu fövqəladə deməli sözünün leksik mənasıdır. Leksik mənasını istəyir də bizdən, yəni belə qısacası bir aid olur ki, bu sözlərin leksik mənaları, yəni ümumiyyətlə çalışın ki biraz söz ehtiyatınız olsun. Mən keçən videoda da dedim, bunda da deyirəm. Yəni belə sözlərin leksik mənalarını bilməmək sizin savadsızlığınızın göstəricisi deyil. Yəni eşitməyə bilərsiniz təbii ki. Amma videolardan, testlərdən belə sözlər gördükcə mənasını, yəni dəftəriniz var yəqin ki, sadəcə bir qırağdan onlar üçün yer ayırın, orada qeyd edin mənasını ki, imtahanda lazım olacaq. Baxın, bir aid oldu C fövqəladə sözünə. Qirayət sözünün mənası deməli müəyyən üsul və qayda ilə oxuma. Qirayət sözündə mənası budur. Yəni, müəyyən üsul və qayda ilə oxuma nə, hər hansı bir mətni filan da deyək ki, daha gözəl, daha deyək ki, səlis formada, daha qaydalarına, nizamlara uyğun formada oxuma deməkdir. Burada aid olur B. Burada aid olur B. Təlatüm sözünün mənası isə bunu yəqin ki, təlatim sözünü eşitməmiş olmazsınız. Çaxnaşma və həyatdan çəkmə-çək deməkdir. Yəni, hər hansı bir, belə deyək ki, istənilmədən yaranan, necə deyim, sıxıntılı və təcili bir vəziyyətdir. Belə çaxnaşmaya vəlvələyə bizi həyatına sala biləcək bir vəziyyətdir. Deməli, 3-ə də aid olur A variantı. Deməli, 1-ə C, 2-yə B, 3-ə də A. 1-ə C, 2-yə B, 3-ə də A, cavab olur C variantı. İkinci suala baxaq. Deyir, hansı cümlədə həmcins mübtədalar sifətlə ifadə olunub? Həmcins mübtədalar sifətlə ifadə olunub. Baxaq. Mehriban və səmimi dostlar birlikdə gəldilər. Bax, neyit təhlil eləyək, neyitlər gəldilər. Kim dostlar, hansı dostlar səmimi, hansı dostlar mehriban. Necə gəlirə birlikdə bu da ki zəbdir. Deməli, burada sifətlə ifadə olmanın cümləyici var, amma mübtəda deyil, təyinlərdir. Deməli, A getdi. Kamil ağıllı, kamil və ağıllı bir insandır. Dostdur Əli. Hə. Burada inversiyadan istifadə olundu. Elə bir Əli mübtəda, baxın, nədir? Dostdur xəbər, nədir? İnsandır xəbər, kim? Əli. Da düzdür. Deməli, necə insandır? Ağıllı, təyin. Necə insandır? Kamil. Baxın, Əli keçsə bura, əslində belə olmalıdır. Əli, kamil və ağıllı bir insandır, dostdur. Deməli, baxın, burada kamil, ağıllı. Sifətlə ifadə olunan həmcins təyinlər də var. İnsandır, dostdur. İsimlə ifadə olunan həmcins xəbərlər də var. Amma bizə deməli,
həmciz mübtədalar lazımdır və sifətlə ifadə olmalıdır. Bu da getdi. Sonra, ailədə hörmətli və güvənli olmaq ən əsas və vacibdir. Deməli, ən əsasdır bu xəbərdir. Bu da nədir? Vacibdir, nədir? Əsasdır. Bu da xəbər düzdür. Son şəkildisi ixtisar oluna bilir. Yəni, xəbərli şəkildisi ixtisar oluna bilir həmçinin üzvləri də. Bu, yəni, qaydadan kənar bir şey deyil. Deməli, xəbərlər. Sifətlə ifadə olunan həmçinin xəbərlərimiz var yenə də. Bizə isə mübtədə lazım idi. Bu getdi. Mübtədə deməli, ailədə hörmətli və güvənli olmaq. Baxın, hörmətli və güvənlini siz ayrıca təyin filan kimi götürməyin. Ailədə hörmətli və güvənli olmaq birlikdə fiili sifət tərkibidir və cümlənin mübtədasıdır. Deməli, əsasdır və vacibdir nə? Ailədə hörmətli və güvənli olmaq. Deməli, C variantında bizim deməli, şərtimizə uyğun deyil. Dostum əli yanlışı və doğrunu bir-birindən seçə bilmirdi. Seçə bilmirdi xəbər. Kim? Əli, hansı əli? Əli oldu mübtədə. Dostum əli təyin. Deməli, nəyi seçə bilmirdi? Doğrunu, tamamlıq. Nəyi seçə bilmirdi? Yanlışı, bu da tamam. Deməli, burada da doğru və yanlış sifətləri ilə ifadə olunan cümlə üzvü var, amma bu da mübtədə deyil. Doğrunu, nəyi, yanlışı, nəyi, tamamlıqlar. Burada sifətlə ifadə olunan həmcins tamamlıqlar var. Bu da getdi, bizə mübtədə lazımdır. Qalib və məğlub fəxri kürsüdə mükafatlandırıldılar. Baxın, mükafatlandırıldılar xəbər. Kim məğlub, kim qalib. Harada fəxri kürsüdə. Deməli, doğru cəhli. Hə, baxın, qalib və məğlub nitq səsi olaraq nədir? Sifət. Qalib və məğlub adamlar. Yəni, əslində belə olmalıdır. Düzdür, qalib və məğlub adam. Adamlar. Düzdür. Qalib və məğlub nitq səsi olaraq sifətdir. Bəli, qalib adam, məğlub adam, necə adam? Cümlə hökmünədir. Mükafatlandırıldı. Kim qalib, kim məğlub. Cümlə olaraq da mübtədadır. Və həmcizlər. Hər ikisi eyni mükafatlandırdılar xəbərinə aiddir. Deməli, mübtədalar həmcizdir, həmcizdir. Sifətlə ifadə olunub, olunub. Bizə də lazım olan buydu. Cavab oldu, deməli, Y variantı. Baxaq, üçüncü sualımızın izahına. Hansı cümlədə əvəzlikdən sonra vergül qoyulması şübhə yaratmır? Şübhə yaratmır, deyir. Aha. Durğu işarələri də qəsdən buraxılıb. O evi təmizləməyi bizə tapışırdı. Baxın, burada şübhə yaradır. Məsəl üçün, o, yenə də vergül qoyma məqamını yəqin ki, bilirsiniz, səkdir toxumunu. Mübtədə vəzifəsində olduqda, işarə əvəzliyi olduqda, ismə əvəz etdikdə qoyulur vergül. Amma təyin olduqda, sifət əvəz etdikdə, yəni işarə əvəzliyi olduqda, yəni şəxs əvəzliyi olduqda, estağfurullah, ismə əvəzliyi mübtədə olduqda qoyulur. Amma işarə əvəzliyi olub, təyin olduqda isə qoyulmur. Baxın, o evi təmizləməyi bizə tapıyordu. O, yəni, Əli. Əli, keçən sifərdə bunu yazırdıq. Elə. Hə. Əli evi bizə təmizləməyi tapıyordu. Bu zaman vergül qoya bilərik oğdan sonra. Amma bir də, məsəl üçün, Əli, bu zaman mübtədə yoxdur, düşünərək deyir. Yəni, Əli o evi təmizləməyi bizə tapışırdı. Hansı evi təmizləməyi? O evi. Bu zamansa təyin olur. Biz burada şübhə yaradır. Yəni, qoya da bilərik, qoymaya da bilərik. Ona görə A variantı getdi. O baxanda sən kənarda dur. Baxın, o burada şəxs əvəzliyidir və mübtəda düzdür. Yox, mübtəda deyil. O şəxs əvəzliyidir, düzdür. Amma odan sonra birincisi feili bağlama gəlib, feil gəlib. Qoymayacaq vergül. Yəni, feillərdən bir dənə feil sifət gələnlərdir qoya bilirik mübtəda. Amma o baxanda, o burada mübtəda da deyil. Yəni, o ayrılıqda bir cümlə üzvü deyil. Biz onsuz da mübtədanı istəmir, hə. Sadəcə olaraq, yəni buna da toxunaq. O dur deyə bilmirik, düzdür. Sən kənarda dur. Sən mübtədə olur. Düzdür. Sən mübtədə olur, dur da xəbər. O baxanda birlikdə zaman zərfliyidir. Nə vaxt, nə zaman kənarda dur, o baxanda. Odan sonra o birinci cümlənin müstəqil üzvü deyil. Feili bağlamanın tərkibində zaman zərfliyidir. Və odan sonra da feil gəlib, feili bağlama gəlib deyə vergül qoymayacaq ümumiyyətlə. Bizə deyir, qoymağı şübhə yaratmasın. Bunda qoyulmur ümumiyyətli. Bizə o evdən lazımdır. Baxın, bizə o evdən lazımdır. Hansı evdən lazımdır o evdən? Təyin vəzifəsində də qoymayacaq vergül. O sanki bizə inanmır. Bax,
Ne etmir, inanmır, kim o? Mübtədadır, düzdür. İşarə vəzində ifadə olunub. Yəni, bunun təyin olmaq kimi variantı yoxdur, seçənəyimiz yoxdur. Amma, deməli, sanki, güya, elə bil ki, modal sözlərinin nə əvvəl, nə də sonra vergül qoyulmadığına görə, biz də bundan sonra vergül qoya bilmərik. Deməli, D variantı da getdi. O, sevdiyi işlə məşğuldur. Baxın, məşğuldur kim? O, mübtədə nə ilə sevdiyi işlə, bu da ki, tamamlıq heç. Baxın, o, mübtədadır, işarə vəzlindən ifadə olunub, ismə vəzləyib, düzdür. Və özündən sonra da dediyi feillərdən yalnız feil sifətkarında vergül qoya bilirik. Yəni, feil bağlama məsələri olsaydı və digər təsirlənən feillər olsaydı, qoymayacaqdır. Amma feil sifətkarında qoya bilirik deyə, burada da o'dan sonra qoya bilsək, bir dənə vergül qoyacaq. Deməli, bizə deyir, hansı cümlədə əvvəlikdən sonra vergül qoyma şübhə yaratmır? İllərə cavab Y var etdi. Yəni, onu təyin əvvəldə kimi deyiz, düşünə bilmirik. Yəni, cümlədə kimi təyin kimi də daha doğrusu düşünə bilmirik. Şübhə yaratmayan elə cavab olur Y variantı. Sonra baxaq 4-cü suala. Hansı cümlədə xəbərin ifadə vasitəsi quruluşca sadədir? Xəbərin ifadə demirəm, xəbər quruluşca sadədir. Baxın, xəbərin ifadə vasitəsi deyil. Xəbərin quruluşca sadə mürəkkəbliyi nədir? Yəni ümumiyyətlə cümlələrin quruluşca sadə mürəkkəbliyi nədir? Deməli, söz birləşmələri və mürəkkəb adlarla ifadə olunursa, xəbər və dəxli yoxdur. Hər hansı bir cümləcilik quruluşca mürəkkəbdir. Söz birləşməsi və mürəkkəb. Digər yerdə qalan nitq hissələri ilə, nəbin frazoloji birləşmələri ilə ifadə olunanda bu zaman ifadə vasitəsi sadə olur. Amma bu bizə demir cümlə üçün, yəni xəbər quruluşca sadədir və mürəkkəb. Deyir xəbərin ifadə vasitəsi quruluşca sadədir. Ona baxmalıyıq. Deyir, mənə dediyi sözlərin təsirindən çıxa bilmirdi. Deməli, çıxa bilmirdi nədir burada? Xəbərdir, nədən mənə dediyi sözlərin təsirindən, bu da olur tamamlıq. Düzdür. Mənə təsirindən, yox, bizə deyil, çıxa bilmirdi nədən sözlərin təsirindən, hansı sözlərin təsirindən mənə dediyi. Sözlərin təsirindən tamamlıqdır. Hansı sözlərin mənə dediyi, bu da təyindir. Bizə heç bunlar lazım deyil. Biz baxmalıyıq xəbərə. Xəbərin ifadə vasitəsi nədir? Mürəkkəb feil. O let bilinən yaranlar bilir ki, mürəkkəb tərkibi feil hesab olunur. Müstəqil işlənmə məqamları da var. Tavanları deyib başınızı qarışdırır. Çıxa bilmirdi, xəbərin ifadə vasitəsi mürəkkəb feildir. Xəbər özü, yəni, xəbər, daha doğrusu, xəbər quruluşca sadədir. Çünki nitq hissəsi ilə ifadə olunub. Mürəkkəb, nitq hissəsi mürəkkəb belə olsun. Yəni, nitq hissəsidirsə, ifadə vasitəsi yenə də sadədir. Biz nə dedik? Mürəkkəb vasitə söz birləşməsi olmalıdır. Amma bu ifadə vasitəsi sözü quruluşca sadə deyil, axı mürəkkəbdir, tərkibi feildir. Ona görə A variantı olmur. Baxaq B-yə. Söz verdiyimiz kimi olacaq hər şey. Baxın, nə edəcək? Olacaq. Xəbər. Nə? Hər şey. Mübtədə ilə xəbər yerini dəyişib. Olacaq nədir? Necə olacaq? Söz verdiyimiz kimi. Bu da ki, təyin. Olacaq nədir? Nə edəcək? Olacaq xəbər. Ol sözün kökü acaq da gəldik zaman şəkildisi. Deməli, elə bizə də lazım olan budur. Xəbərin ifadə vasitəsi olacaq feilidir və olacaq sözü də quruluşca sadədir. Elə cavab olur B var. Amma bu hər şey burada çaşıb, hər şeyi xəbər götürüb, yəni hər şey mürəkkəb əvəzlidir deyib, quruluşca da mürəkkəbdir deyib, keçməyin bunun üstündə. Bu da xəbər olacaq sözüdür. Mübtədə ilə xəbər yerini dəyişib. Cavab olur B variant. Hər şey artıq normaldır. Baxın necədir normaldır xəbər. Amma normaldır sözü quruluşca düzəltmədir. Norma sözün köküdür. L leksik tırdakı xəbər. Düzdür. Yəni bir şey normaya uyğun olmalıdır ki biz ona normal deyək də. Düzdür. Normalara uyğun olmayana biz normal deyə bilmərik. Deməli burada düzəltmədir ona görə bu da getdi. Sonra o bugün mətbuatdadır. Mətbuatda haradadır? Mətbuatdadır xəbər. Baxın, mətbuat sözün kökü də mətbudur. Mətbu sözün kökü at leksik şəkilçi. At leksik şəkilçi. Mətbuat da qrammatik dırda yerə qalır. Deməli, mətbuat sözü də düzəltmə olduğuna görə bu variantda uyğun gəlməyəcək. İki yüzü dalaşmaqdır. Nədir? Dalaşmaqdır.
Baxın, dalaşmaq sözü də düzəltmədir. Dalamaq sözünün kökü də şı, leksik, maq qramatik, dırda qramatik. Ona görə düzgün cavabımız olur B variantı. Gələk 5-ci sualımızın izahına. 5-ci sual da imtahanda düşmüş suallarının eyni tipdədir. O bu biraz da hətta biraz yox. Ondan çətin formadadır. Biraz variantları falan da. O ana indi xörək bişir cümləsi var idi. Ona uyğun bir testdir. Yəni onu nəzərə alıb düzəltmişik belə deyim testi. Deyir, döyüşdə yaralananları qaçırdı cümləsində uzlaşma əlaqəsinin gözlənildiyini nəzərə alaraq doğru fikri müəyyən edin. Doğru fikri müəyyən edin. Baxın, birinci bunu bilək ki, biz uzlaşma əlaqəsi harada olur? Uzlaşma əlaqəsi deməli ikinci, üçüncü növ təyini söz birləşmələrinin arasında bir də ki, mübtəda ilə xəbər arasında. İndi biz burada ya ikinci, üçüncü növ təyini söz birləşməsini axtarmalıyıq, ya da ki, mübtədanı axtarıb, mübtəda ilə xəbəri axtarıb tapmalıyıq ki, burada uzlaşma əlaqəsi olsun. Çünki bu bizə deyir uzlaşma əlaqəsinin gözlənildiyini. Yəni uzlaşma əlaqəsi var bu cümlədə. Hə. Baxaq. Burada indi nədir? O azıcık cümləni təhlil edək. Bax, nə edirdi? Qaçırdı. Biz belə deyə bilmərik. Qaçırdı kim o? Kimi döyüşdə yaralananları? Buna tamamlıq desək, artıq burada döyüşdə yaralananları da feili sifət tərkibidir. Düzdür. Burada nə ikinci, nə üçüncü növ təyin sözü birləşməsi olacaq. Nə də ki, mübtəda olacaq. Yəni döyüşdə yaralananları kimi deməli oldu tamamı qaçırdı xəbər. Burada zaman uzlaşma əlaqəsi olmayacaq. Yəni biz deyə bilərik düzdür o qaçırdı. Müəyyən şəxs cümlədir. Ona əlavə edə bilmərik. Amma fakt mübtəda olmadığı təqdirdə biz qayıdıb ona uzlaşma əlaqəsi, yəni olmayan mübtəda ilə xəbəri uzlaşdıra bilməyəcəyik. Deməli, buradakı I şəkilçisi, baxın, təhsil yanlış şəkilçisidir. Baxın, onların döyüşdə yaralananları, onların döyüşdə yaralananları, baxın, onların sözündəki ın yəri buradakı ı da mənsubiyyə şəkildir. Amma onların deməli düşüb də düzdür. Onların sözü yəni necə deyim? Yəri hal şəkilçili söz düşüb. Buradakı ı şəkilçisi mənsubiyyə şəkilçisidir. Düzdür. Biz o zaman cümləni belə təhlil edirik. Qaçırdı, qaçırdı xəbər kim döyüşdə yaralananları? Yəni onların döyüşdə yaralananları qaçırdı. Qaçırdı kim döyüşdə yaralananları? Deməli oldu mübtəda döyüşdə yaralananları feili sifət tərkibindən ifadə olunmuş mübtəda qaçırdı da xəbər. Baxın, bir xəbərin ifadə vasitəsi düzəltmədir. Fikir verək, burada biraz diqqətli olun. Yəni ümumiyyətlə bu testdə başdan ayağa diqqətli olun. Yenidən sizin qələmi. Hə. Bax, deyir xəbərin ifadə vasitəsi düzəltmədi. Döyüşdə yaralananları nə edirdi? Qaçırdı. Kim döyüşdə yaralananları mübtəda? Baxın, nə zaman qaçırdı? Qaçırdı. İndi qaçırdı. Qaçmaq sözün kökü ırda, zaman, dı ilinin qısaldılmış olması. Düzdür. Amma əgər olsaydı ki, flankəs kimsə o döyüşdə yaralananları qaçırdı. Baxın, biz cümlənin əvvəlinə biraz uzun danışdım. Yəni diqqətlə qulaq asırsınız, başa düşəcəksiniz. Biz cümlənin əvvəlinə o qoysaq, döyüşdə yaralananları olacaq tamamlıq. O döyüşdə yaralananları qaçırdı. Deməli, ama biz cümlənin əvvəlinə onların qoysaq, onların döyüşdə yaralananları qaçırdı. İndi qaçırdı. Bizə de deyirdi mübtəda və uzlaşma əlaqəsinin olmağını nəzərə almaq üçün burada üçüncü növ, iki üçüncü növ təyin sözü birləşməsi yoxdur. Hökmən burada biz mübtəda ilə xəbər olan variantını götürməliyik uzlaşma əlaqəsinin olmağı üçün. Düzdür. Bax, deməli, döyüşdə yaralananları oldu mübtəda. Qaçırdı. İndi qaçırdılar da. Biz tamamlıq olsaydı, ır burada leksik olacaqdı. O döyüşdə yaralananları qaçırdı. Keçmiş zamanda. Ama indi döyüşdə yaralananları mübtəda olduğuna görə qaçmaq sözündəki ır məcburdur olsun zaman şəkilçisi d-də idinin qısaldılmış olması.
Baxaq deyir, xəbərin ifadə vasitəsi düzəltmə deyir, yox. Qaçmaq köçdür, ır, zamanda d-da yedinin qısaldılmış olması a getdi. İkinci dərəcəli üzvün ifadə vasitəsi mürəkkəb deyir, ikinci dərəcəli üzv yoxdur. Yəni biz dedik, əvvəldən qeyd elədim artıq bunları, variantlar üstündən tez-tez keçəcəm. Döyüşdə yaralananları mübtədadır. Artıq biz buna tamamlıq kimi yanaşa bilməyəcəyik. Çünki uzlaşma əlaqəsinin gözlənildiyi nəzərə almalıyıq. İkinci dərəcəli üzv yoxdur ümumiyyətlə. Yer zərfliyi düzəltmə isminə ifadə olunmuşdur. Yəni bu döyüşdəni deyir. Döyüşdə harada? Amma yox. Döyüşdə yaralananlar fiili sifət tərkibidir və birlikdə mübtədadır. Buradan yer zərfliyi filan da ayıra bilmərik. Getdi. Kökü feil olan üç düzəltmə sözü var. Kökü feil olan üç düzəltmə sözü var. Baxın, artıq elə burada üç dənə sözüdür. Düzdür, qaçırdı sözün, də ki, ırın zaman olduğun dediyimizə görə artıq burada üç dənə düzəltmə söz olmayacaq. Kökü döy feilidir, üç leksik bir dənə. Kökü yaralananlar, yarmaq feilidir, yara ismi iki dənə. Hər ikisinin kökü döy feili, yarmaq feilidir və düzəltmədilər. Düzdür, bizə bu üçüncünü də deyir. Yəni, biz bu döyüşdə yaralananları tamamlıq götürsəydik, o zaman qaç sözün kökü ır leksik olardı. Amma mübtəda götürdüyü deyə məcburdur ki, bu qaç sözün kökü olsun, ır zaman d-dakı idin qısaldılmış olmaz. Yəni, kökü feil olan 3 düzəltmə sözü yox, 2 düzəltmə sözü var. Bu da yanlışdır. Baxaq yeyə. Xəbər feilin xəbər şəkli ifadə olunmuşdur. Bəli. Irın üzəri, qaçır sözündəki ilk qramatik şəkilçi zaman şəkilçisi olduğuna görə bəli, xəbər feilin xəbər şəklində ifadə olunub düzdür. Yəni, feillərin kökünə və başlanğıc formasına artırılan ilk qramatik şəkildə zaman şəkildisi isə bu feil feilin xəbər şəklindədir. Burada da ilk artırılan qramatik şəkildə zaman şəkildisi ırı olduğuna görə bəli, qaçırdı xəbəri feilin xəbər şəkli ilə ifadə olunub. Düzgün cavabımız oldu Y variantı. Bu qədər uşaqlar 5 sual idi, amma yəni, elə düşünürəm ki, sizin işinizə yarayacaq. Yəni, samballı 5 sual idi. İnşallah ümid edirəm ki, işinizə yarayacaq. Deyirəm ki, bu videoya həm məzunlar, həm də ki, 12-sində imtihan verəcək şagirdlərimiz baxa bilər. Bu tipdə sınaqlarımızın, testlərimizin, izahlarımızın da, yəni, buraxışa dəstək məqsədi videolarımızın da, sınaqlarımızın da tez-tez gəlməni istəyirsinizsə, kanalımıza abunə olmağı, kanalımızı, videolarımızı paylaşıb, öz yaxınlarınıza məsləhət görüb, o həm onlara, həm də bizə dəstək olmağı unutmasın inşallah. Bu qədər, əgər davamlı gəlməni istəsəniz, rəy bölməsində qeyd edərsiniz. İnşallah, yəni, gündəlik olaraq bu tipdə 5 və 10 sualdan ibarət hər gün, 12-sinə qədər hər gün bu tipdə videolar, sınaqlar hazırlayarıq. Qeyd edərsiniz rəy bölməsində. Bu qədər, gələn mövzularda, dərslərdə görüşənə qədər.